Hörmətli Bahar xanım, hörmətli millət vəkilləri, mən istəyərdim ki, bu məsələ ilə bağlı Ziyad müəllim yəqin ki, bir arayış verər, açıqlama verər. Çünki bununla bağlı Azərbaycan Yazıçılar Birliyi və Azərbaycanın çox tanınmış yazıçıları Cənab Prezidentə də müraciət imzalamışdılar. Söhbət kitabın üzərindən əlavə dəyər vergisinin ləğv edilməsi ilə bağlı xahişdən gedirdi ki, çünki bu çox önəmli məsələdir ki, biz kitabın üzərinə əlavə dəyər vergisini ləğv etməmiz bu çox böyük bir stimullaşdırıcı addım ola bilər. Hər bir ölkə özünün kitab siyasətini müəyyən edir. Məsələn, elə ölkələr var ki, mən çox belə deyək, inkişaf etmiş ölkələrdən vurğulayım. Böyük Britaniya, İrlandiya, Norveç, Kipr, Moldova, Tacikistan, Gürcüstan da keçmiş Sovet məkanı, belə deyək, bugünkü MDB məkanı içərisində ümumiyyətlə əlavə dəyər vergisi sıfırdır. Qəbul olunmur. Türkiyədə, Fransada, İtaliyada, Macaristanda, Litvada, İspaniyada təxminən 4% təşkil edir bu rəqəm. Ona görə əslində yaxşı olardı. Bununla bağlı bu faiz az deyil əlavə dəyər vergisi. Kitabın üzərindən əlavə dəyər vergisinin götürülməsi bu çox yaxşı olardı. Bir zaman mən bu açıqlamanı şəxsən özüm izləmişdim. Vergilər Nazirinin mavini hörmətli Natiq müəllim jurnalistlərə bu açıqlamanı vermişdi ki, kitabların o vurgulamışdı ki, əsasən də elmi ədəbiyyatların Azərbaycana gətirilməsi, satışı və nəşrinin əlavə dəyər vergisindən azad edilməsinə biz bu müzakirəyə hazırıq deyə bu açıqlamanı da vermişdilər. Əgər Vergilər Nazirliyi də belə bir müzakirəyə hazırdırsa, yəni özləri də bunu vurguluyursa ki, biz buna hazırıq. Ölkənin çox tanınmış yazıçıları, Yazarlar Birliyinin və elmi ictimaiyyətin də bu istiqamətdə müraciəti varsa və bu dövlətimizin büdcəsi üçün də ciddi bir problemlər yaratmazsa tam əksinə kitabı stimullaşdırmaq bugün ən ciddi məsələlərdən biri ondan ibarətdir ki, biz bunu açıq etiraf etməliyik ki, kitab oxunması məsələsində gənclərimizin kitab oxumağa meyillilik məsələsində narahatlıqlarımız var, problemlərimiz var və biz insanlarımızı, gənclərimizi daha çox kitabın oxunmasına təşviq sövq etməliyik ki, kitabların qiymətlərinin aşağı düşməsi də aşağı olması da bu faktorlardan biridir və bu əlavə deyə dəyər vergisi də az rəqəm deyil. Təxminən 5 manatlıq bir kitabı 6 manat həcminə gətirə biləcək bir rəqəmdir. Bu da bir stimullaşdırıcı addım olar. Əgər bu məsələdə bir ortaq təxminən yaxın bir fikir varsa, bunun bu gündəmə gəlməsi məsələsi niyə bu məsələ ilə bərabər gündəmə gəlməyib və yaxın zamanlarda ümumiyyətlə bunu da gözləmək olarmı? Çünki bu çox önəmli bir məsələdir. Bu bütün yazarların və elmi ictimaiyyətin də bir xahişidir. Sağ olun. Sağ olun. Siyavuş Novruzov.